Zeytun bağları yağı, təbiətimizin sovqatı. Zifaf gecəsi qorxusu bəzi qızların evlilikdən imtina etməsinə səbəb olur. Bəzilərinin isə balayının dadını balqabaq dadına çevirir. Əslində bu qorxu bədənini tanımamaq, vaginizm nigaranlığı və başqa səbəblərdən dolayı yaranır. Qeyd edim ki, zifaf gecəsi qorxusu yaşayanların arasında savad, yaş, mühit amilləri önəmli deyil. Hər bir qız bu qorxunu yaşaya bilər. Bəs qızlar bu qorxunu yenə bilmək üçün nə etməlidirlər? Sualımızın ən birinci cavabı budur. Onlar öz bədənlərini tanımalı və ilk gecəyə bədənin hansı reaksiya verəcəyini bilməlidirlər. Siz Sağlam Qadın kanalını izləyirsiniz. Bu kanalda qadınlar üçün hər həftə 3 faydalı video yayımlanır. Bu videolardan xəbərdar olmaq üçün kanala abunə olub, bütün bildirişləri aktiv etməyi unutmayın. Dəstək üçün videomuzu bəyənməyinizi xahiş edirəm. Artıq bilməyən yoxdur ki, vagina uzanan və elastik bir orqandır. Amma ilk gecədə vagina ilə bağlı deyil də, qızlıq pərdəsi ilə bağlı qorxular ön plana çıxır. Bu pərdə cırılır, partlayır, qanaxma baş verir və s. və ilaxır. Bitməyən əfsanələr bu söyləntilərin yaratdığı qorxular. Və bütün bunlar dediyim kimi sadəcə əfsanədir. Yaradan bir proqram yaradıb. Bu proqrama insan nəslinin davam etməsi üçün funksiya yüklüyüb. Bu proqram yer üzündəki hər bir canlının ən ibtidai, ən təməl instiktidir. Qızlıq pərdəsi vaginanın girişindəki nazik dəri qatıdır. Vagina divarına bağlıdır. Bayaq dedim ki, vagina elastik orqandır. Yəni, vagina divarı elastik əzələ və toxumalardan ibarətdir. Uşaq doğularkən vagina divarları genəlir. Həmçinin ilk gecədə qızlıq pərdəsi də vagina divarı ilə birgə genəlir. Əgər qızlar bədənləri haqqında məlumatlı olsalar, onlar qızlıq pərdəsinin genələrək açıldığını biləcəklər və balayına ağrıyla, qorxuyla deyil, gözəl hisslərlə başlayacaqlar. Uşaq bətində olarkən uşaqlığın ağzı qapalı olur və orqanizmin bu kiçik hissəsi sərtdir. Həm də o qədər sərtdir ki, bir barmaq belə soxmaq olmaz. Amma doğuş başlayarkən bu nahiyə kağız kimi incəlir. Əvvəl bir barmağın girmədiyi uşaqlıq ağzı 10 sm-ə qədər açılır. Həkimlərin yalnız iki barmağı ilə yoxlaya bildiyi uşaqlıq yolu uşaq irəlilədikcə genəlir. İndi düşünün, 3,5-4 kiloluq uşağın çıxa biləcəyi vaginaya ilk gecədə bir kişi cinsiyyət orqanını qəbul etmək niyə dəhşətli qorxu yaratsın ki? Zifaf gecəsi qorxusuyla balayını kabusa çevirməyə heç gərək yoxdur. Necə ki deyirlər, ha, bir işin başlanğıcı çox önəmlidir. Elə onun kimi cinsəl həyatın başlanğıcı da önəmlidir. Əgər cinsəl həyata qorxuyla, dəhşətlə, nigaranlıqla başlasanız, inanın davamı da elə bu cür gələcək. Ailədə iki insan bir-birinin mehrinə, doğmalığına, mənəvi dəstəyinə ehtiyac duyur. Bu tamam. Bəs orqanizmlər? Evlilikdə orqanizmlərin bir-birinə ehtiyac duyduğu tək sahə məhz cins əlaqədir. Hətta evliliyin bütün istiqamətlərindəki zövq, həzz məhz bu birliktəlikdən qaynaqlanır. Orqanizmin nəfəs almağa, yeməyə ehtiyacı olduğu kimi sağlam və müntəzəm cinsi əlaqəyə də ehtiyacı var. Gənc qızlar evlilik öncəsi zifaf gecəsi qorxularını bir kənara atmağı bacarmalıdırlar. Bunun ən gözəl yolu da bədəni tanımaqdır. Şüur altındakı bəzi dedikodular bir kənara atılmalıdır. Məsələn, biz yaxşı dostuq, sözümüz tutur, cinsəl həyat olmasa olmazmı kimi sualların cavabını belə verin. Cinsəl həyat mütləqdir və gözəldir. Çünki Yaradan bizi belə proqramlaşdırıb.